Azərbaycanın şimal bölgəsində yaşayış məntəqələrində ilk qar yağıb. Bölgə müxbirimizin verdiyi məlumata görə yağıntı əsasən Quba və Qusar rayonları ərazisinə düşüb. Qubanın Xınalıq, Qırız, Əlik, Qırız Dəhnə, Qusarın Ləzə, Sudur və digər kəndlərində dağlıq ərazilərlə yanaşı yaşayış məntəqələrinə də qar yağıb. Xınalıqda qarın hündürlüyü 10 sm-ə çatıb. Kənd sakinləri ötən ilə müqayisədə bu qarın tez yağdığını deyirlər. Elə soyuqların düşməsi ilə əlaqədar heyvan sürülərinin Aran rayonlarına köçü də artıq başlayıb.